Dostlar, hər birinizi salamlayıram, baxırsınız, dəyərləndirirsiniz, öz minnətdarlığımı bildirirəm. Bugünə deməli 100-cü videomdur, yəni YouTube səhifəmdə 100-cü videomdur, amma bir 150-yə qədər yemək hazırlamışam da, yəni bacardıqlarımdan, bildiklərimdən çəkib sizinlə də paylaşıram ki, siz də eləyirsiniz, bilirsiniz, yaxşı-yaxşı dadlarla, dadların dadına baxasınız, necə deyərlər. Deməli, bugünə inşallah hazırlamaq istədiyim cirəduz olacaq. Bu cirəduzun da deməli kənddə Bakı pəndiri deyilir buna. Bu da deməli hazırlanması necə hazırlanır? Deməli bunu burada cirə. Mən də burada stəkanda göstərirəm ki biz nə qədər qatırıq buna. Deməli bir stəkan cirə, bir stəkan raziyana, yarım stəkan sumaq, yarım stəkan duz. Deməli, qız gəlin gedəndə cəhizlərinin içində də bu həvəngdəsi də mütləq qoyulmalı idi. Yəni çox yaxşı bir alətdir. Deməli baba bunu az-az tökürük bura. Babını ilə əzirik. Usta deməli raziyanı əzdik, indi cirəni əzəcəyik. Toran mən əzirəm. Ola, götür burada əz, mən bir şey yandırım. Mənə bu da sumaqdır. Bu da duz. Bu özü də hazırlanırdı, mənə əsasən necə yedirir? Bu qızmış çörək eləyirik, peçə onu görə düzəltdim əsasən ki, bir qızmış çörək, bir də peç üstə hazırlayacağım, bir də onu da göstərəcəm sizə inşallah. Boyat çörək lazımdır. Təzə düzəlmişik, bir dən su əlavə eləyirik ki, o pası çirki biraz çıxsın. Yerviz mi anlaştı? Yanarsın, yanarsın. Okey, dur. Hadi bunu koyayım, yani koyayım. Koy.
bağı bu belə çəkirsən bu üstünə. Çıxan üstdən götürürsən. Bəh, bəh, bəh. Bunun liboy, məsələn, quru yeməklə də yemək olar, əlavə edin o xarışdı. Əncil var yəsini götürürsən. Qoyursan bura. Bitkədə pəndir. Bunu sonra zakuska eləyəcək. Gel, üzmə. İnan Allah, hanında bir yeməkdən, kebabdan 100 yox, milyon dəfə artıqdır bu. Temiz necə edin? Hələ yeməmiş. Hə? Hələ yeməmiş. Hələ yeməmiş, hə? Ən dadlı da babudur. İndi tosterinə zadına eləyirsən. O da gün. Ən əlası babudur. Qoyursan peşdə, evdə məsələn lap tufaqqada. Eləyirsən bir dənə cirə duz yağında. Vəsio. Usta, deməli o bayaqları göstərdiyim, deməli səhər idi, deməli zaftırka idi də, necə deyərlər. Cirə duzla idi. İndi deməli ikinci isə yəni gün ortaya hazırlayacağım peçüsti. Allah ilə nəvzi rəhmət eləsin. Mənim Zahid babam. Anamın atası qəssəb olub. Orada mən də deməli birinci nəvəyəm, oğul nəvəsiyəm. Yəni indi biraz nəvə ələ deyirlər böyülər ki, daha şirin olur. Evladdan daha şirin olur. Mənim üçün də xüsusi hara gedirdisə ət payını gətirirdi. O da ən cağına olurdu peçüsti. Peçüstidə də deməli, ət kesilir, indi onu göstereceğim. Bir başa peçin üstünde bir axılırdı, bir dənə sağ-sol eləyirdim, vururdum bedeni. Ya da əlavə yağında turşu olsun, pomidor, kartop, belə şeylər olmurdu. İndi onu da göstereceğim sizce. Bunu deməli, mal ətindən də eləmək olar, quzu ətindən də eləmək olar. Prost, quzu əti daha yaxşı olur ki, biraz da tez pişir, yaxşı pişir. Gəl çıxın, ha. Götür bir dənə quyruq kəsir, götür silin.
Usta var, böyle bir duz var. Hala magazinde rastlaştı, almışım. Çok kaşan, süper bir duzdur. Bu Azerbaycan duzudur. Səhv eləməmsə Moskvada hazırlanır. İçində de 1-2 dənə elə bil bitkilər vardır. Çok belə kaşan idi ya, yer yüzlə. Bunlar yüngü. Şimdi abi bizden pişirin gözüm. Yanıma burada. Yaxşıdır. Orada. Yalandı mı ya? Yalandı. Yer yüz 30 il geçti meyve operatı. Siz de eləyin, baxın, like eləyin, abunə olun. İstəsəniz ya Baku Instagram sayfasına da daxil ola bilər. Şirniyyat sevənlər Xanım Mətbəxtə kanalına da abunə ola bilər. Görüşərik inşallah. Hala baba burada oturursa gel yüzme. Şurada şurada. Benim şu an tuzlu, yoklu. Ses ama ya çok güzel olmuş. Yavaş yavaş da böyle ıslatığına çıksın. Sonra hatıralara kirleşe kirleşe. Nenemi, babanı. Yes amına. Ya da yes amınları. Oradan çöreği de yüzümle. Şuraya bak, buraya bak. Yerlik mi? Yanaşıyor.